Evində 1100 pişik bəsləyir. 67 yaşlı Laini Lattanzio adlı qadın evində 1100 pişik bəsləyir. Maya News xəbər verir ki, 4200 kvadrat metr sahəsi olan ev pişiklər üçün yuva olub. Laininin pişik sevdası hələ uşaqlıq yaşlarında 1992-ci ildə atasının evə gətirdiyi pişik balası ilə başlayıb. O, həmin gündən etibarən ümumilikdə 28 min pişik sahiblənib. Peşəsi veterinar olan Laini pişiklərə baxmaq üçün illik 1,6 milyon dollar xərcləyir. O, xərclərin bir hissəsinin yardımsevər insanlar tərəfindən ödənildiyini deyir.